İnsan kimi musiki aletlerinin de öz taleyi, öz sesi var. Musikçi her hansı bir musiki aletine tekçe parmaklarının hararetini değil, ürek döyüntüsünü de verende, hemin alet sesiyle acılı şirinli taleyinden söz açmakla insanı öz cazibesine salır. İnsana sirdaş olup sesinin mucizesiyle öz nağılını danışır. Musiki aletlerinin şahı olan tarın da öz tarifi, öz sesi var. Bu ses əsrlərdən bugünümüzə boylanaraq öz nağılını danışır, qəlbləri ovsunlayır. Tar, Azərbaycanın və yaxın şərq ölkələri xalqlarının geniş istifadə etdiyi qədim musiqi alətlərindən biridir. Tarın lüğəti mənası tel deməkdir ki, indi bütün telli musiqi alətlərində işlənən sim istilahı kimi işlədilir. İran musiqişünası Ruhullah Xaliqi yazır ki, keçmişdə onu, yəni tarı vətər adlandırmışlar. Vətər, dairənin hər hansı iki nöqtəsini birləşdirən düz xəttə deyilir. Tar adlı xeyli sayda musiqi alətləri olmuşdur. Hansı ki, bəzən var musiqi şünasları, hətta ən çox Azərbaycan musiqi şünasları, xarici musiqi şünaslardır. Onlar bizim indi istifadə etdiyimiz tarınla qarşı sanırlar. Onları bir-birinə dolaşdırırlar. Hansı ki, o tarlar tamam başqa alətlərdir. Baxmayar ki, adı bizim tara uyğun gəlir. Məsələn, dutar, setar, çartar, pənstar, şiştar. Bunlar simlərin sayına görə olan tambur tipli alətlərdirlər. O saz oxşayan alətlərdirlər, onu tambur tipli alətlər deyirlər. İki simli dutar, çanağı böyük olduğu üçün diz üstündə dırnaqla çalınır. Orta uzunluğu 1000-1200 millimetrdir. Zəif və incə tembrə malikdir. Orta Asiya xalqları arasında çox işlənir. Üç simli sitar. Çanağı kiçikdir. Sinədə tırnaqlı çalınır. İncə və zərif səslənməsi var. Dörd simli çahar tar. Tembura, sitara oxşuyur. Tədqiqatçıların yazdıqlarına görə, Səfəvilər sülaləsinin nümayəndəsi olan Şah İsmail Xətayinin atası Şeyx Heydər Çahartarın ifaçısı kimi məşhur olub. Beş simli pençtar. Uzunluğu 2000 millimetrdir. Zəif səsi var. Altı simli şeştarın üç növü vardır. Orta Asiyada, Türkiyədə mizrabla çalınır. Musiqişünas tədqiqatçılar öz araşdırmalarında yazırlar ki, tar alətinin tarixi 10-cu əsrdən başlayır. Bu yüzilliyə kimi tarın adına heç yerdə təsadüf edilmir. Musiqişünas Ruhullah Xaliqi yazır. Düzü budur ki, Səfəvilər dövrünə kimi bizim indiki tar şəklində musiqi alətimiz olmamışdır. Çünki həmin dövrün tarixi rəsimlərində də bu növ musiqi alətindən əlamət belə yoxdur. Və belə məlum olur ki, tar musiqi alətinin 10-cu əsrdən əvvəlki dövrləri də olmasını izah edən belə bir dəlilimiz oxdur. Məsələn, Ruhullah Xaliqi 10-cu əsrdə başlandığını qeyd edir. Ondan sonraki Ella Zonis də, Amerika alimi, o da həmin fikri təkrar edir. Və onlar hamısı belə bir nəticəyə gəlirlər. Tar 10-cu əsrdə, 11-ci əsrdə olub, o dövrdən sonra tar daha istifadə olunmuşdur. Onun adı heç yerdə yoxdur. Biz öz tədqiqatımızda da bütün əsrlərdə olan şərq alimlərinin tədqiqatlarına baxmış, onlarda tar adına rast gəlinmir. 10-cu əsrin görkəmli şairlərindən Baba Tahir
Göy ve yer şehrinde tarın bədii obrazını belə yaradır. Qılçısınmış quşa bənzər bir ürəyim vardır. Dərya kənarında oturmuş gəmi kimiyəm. Hamı deyir ki, Tahir tar çal, qırılmış tardan səs çıxarma. 11-ci əsrdə yaşamış Azərbaycan şairi Qətran Təbrizi divanında tarın adını belə çəkir. Bülbülün nəğməsi, suların şırıltısı, cəng, tar və rübab səslərinə qarışmışdır. Buludla ildırımın səsi, dədin səsi kimidir. Tar musiqi alətinin harada və necə yaranması haqqında çox alimlər fikirlər var. Məsələn, Ruhullah Xaliqi uzun illər tədqiqat etdikdən sonra belə bir fikirə gəlir ki, tarın mənşəyini Qafqazda axtarmaq lazımdır. Amma Jean Düring də fransız alimi, onun da kitabında yazır ki, nəinki Qafqazda tar Azərbaycanın gedir və Azərbaycana İrana keçmişdir. 16-cı əsrin böyük şairi, filosoflarından biri olan Məhəmməd Füzuli, 7 cəm poemasında tar musiqi alətini tərənnüm edir. Tar öz-özünə qovurlaraq sirri sapından açdığı düyünü söylədi. Ey həmdəmim insan, neymət verənim vardı mənim bil ki əzəldən. Bağlanmış idi qəlbinə qəlbimdəki tellər. Əl vurmuş idim eşqinə, eşq ilə yanardım. Ehsan dənizində özümü qərq sanardım. 19-cu əsrdə isə Seyid Əzim Şirvani öz şeirində tarı belə yada salır. Güşi qıl, ey ki, bilirsən özünü vaqifi kar, agah ol, gör ki nədir naleyi ney, nəğməyi tar. ...16-19. Əsrlər arasında tar istifadə olunmamışdır. Ancaq Azərbaycan Tarixi Muzeyində saxlanılan bir tarın çanağında belə bir yazı var. Tar 1744-cü ildə Şuşada düzəldilmişdir. Beləliklə aydınlaşdı ki, 18-ci əsrdə Şuşada tar nəinki olmuş, hətta yerli ustalar tar da düzəldirmişlər. Şuşa öz zəngin tarixi, mədəni mühiti ilə bütün dövrlərdə insanları öz cazibəsinə salmışdır. 19-cu əsrdə Şuşa bütün Qafqaz üçün bir konservatoriya rolunu oynadığından, yay vaxtları Zaqafqaziyanın hər yerindən buraya şairlər, dramaturqlar, məşhur artist və musiqiçilər toplaşaraq teatr tamaşaları göstərər, toy şənliklərində və şərq konsertlərində iştirak edərdilər. ...19-cu əsrdə Şuşada görkəmli musiqişünas Mir Möhsün Nəvvabın rəhbərliyi ilə Məclisi Fəramuşan, eləcə də məşhur şairə Xurşudbanı Natavanın rəhbərliyi ilə Məclisi Üns geniş fəaliyyət göstərirdi. Həmin o məclislərdə nəinki musiqiçilər, orada ədəbiyyatçılar, orada rəssamlar, o cümlədən orada digər xanəndələr olmuşlar. Təsadüfi deyildi, Şuşa musiqi məclislərinin bu keçdiyi prosesdə olan nailiyyətləri Azərbaycan musiqi mədəniyyətinin inkişafına böyük təkamül vermişdir. Onun inkişafına böyük qüvvə sərf etmişdir. Yəni, bizim Azərbaycan musiqi mədəniyyətində, yüksəlişində bu məclislərin xüsusi rolu olmuşdur ki, bunu sonra biz görmüşük. Tarın təkmilləşməsi zəruriyyətini hamıdan çox hiss edən Məclisi Fəramuşanın fəal üzvü, başdan ayağa, ayaqdan başa musiqi duyumu ilə seçilən Mirzə Sadıq Əsədoğlu Sadıqcan idi. Mirzə Sadıq Əsədoğlu 1846-cı ildə Qarabağın dilbər güşəsi olan Şuşada dünyaya göz açmışdı.
ana laylası onun qəlbinə seygahla yol tapmışdı. Mirzə Sadıq özünü dərk etməyə başladığı gündən musiqi onun həyatının ayrılmaz bir hissəsinə çevrilmişdi. Artıq 17-18 yaşlarında Mirzə Sadıq Əsədoğlu tütək, ney, kamanca çalırdı. Daha sonra o məşhur musiqiçi Mirzə Ələsgər Qarabağidən tar dərsini alır. Tara olan sevgisi onu həm şöhrətləndirir, həm də tarixləşdirir. O, virtuoz sarzən kimi Zaqafqaziya və İranda geniş şöhrət qazanır. Sadıqcan dövrünün böyük muğam ifaçıları Hacı Hüsünü, Məşədi İsini, Cabbar Qaryağdıoğlunu tarda müşayiət etməklə xalq arasında ustad sənətkar kimi tanınır. O, Şuşada təşkil olunan Şərq konsertlərində uğurla çıxış etməklə yanaşı, 1897-ci ildə Şuşada Haqverdiyevin rəhbərliyi ilə göstərilən Məcnun Leylinin məzarı üstündə tamaşasının musiqi hissəsinə rəhbərliyi edir. Daima ustalığını zənginləşdirən, sənət axtarışında olan Sadıqcan 1875-78-ci illərdə tarın quruluşunu dəyişir. O, Azərbaycan xalq musiqisinin xüsusiyyətlərini nəzərə alaraq tarın səs düzümünü yeni qaydada tənzimləyir. İkinci oktavanın artıq pərdələrini ataraq onları xromatik qaydada düzür. O, tara cəngənə və kök simlər əlavə edir. Onların sayını 5-dən 11-ə çatdırır. Tarın gərilməsinin qarşısını almaq üçün onun çanağının içərisinə ağaç dayaq artırır. Əvvəllər diz üstündə tutulan tarı Sadıqcan ilk dəfə siniyə qaldırır. Tarda ifaçılıq üslubunu təkmilləşdirməklə onu mükəmməl solo aləti səviyyəsinə qaldırır. Bu gün məlum olanda ki, Sadıqcanın heç bir musiqi təhsili olmayıb, adamın inanmağı gəlmir. Çünki onun həyata keçirdiyi tar üzərindəki islahat insanı heyrətləndirir. Sadıqcanın musiqi savadı olmasa da, o bütün varlığı ilə musiqiçi idi. O, tarı həm nəzəri, həm də praktik cəhətdən yenidən formalaşdırmaqla bu musiqi alətinə geniş tarixi bir meydan açdı. Bunu isə güclü daxili musiqi hissiyatına malik vergili insan edə bilərdi. Sadıqcan belə bir vergili istedad sahibi idi. O təkmilləşdirmə nə vermişdir bizə? İlk növbədə tarın səslənməsini gücləndirmiş, tarın simlərin sayını artırmış, tar pərdələr sistemini də dəyişiklik etmişdir. Sadıqcanın ən böyük xidməti o idi ki, Azərbaycan tarında səs düzümünü dəyişmişdir. Yaxın şərq ölkələrinin musiqi sistemi 17 pilləli səs sistemidir. 17 pilləli səs sistemində orada klassikdir bu sistem. O sistemdə məsələn ton-ton, yarım-ton, ton-ton, yarım-ton belə bir ardıcılığına gedəndə onlar hər bir tonun 3 yerə bölünməsindən 17 pərdə əmələ gəlir onlarda. Yəni bunlar hamısı bərabər sürətə gedir. Sadıqcan isə dəyişmişdir pərdələrdə. O bəzən vaxt bir tonu 3 yerə bölmüşdür, bəzən vaxt bir tonu 4 yerə bölmüşdür, bəzən vaxt bir tonu 2 yerə bölmüşdür. Yəni qeyri-bərabər bir sistem yaratmışdır ki, bu sistemi də mən deyərdim ki, Mirzə Sadıq Əsədoğlu sistemidir. Hansı ki, bu sistem sonralar özünü doğrultmuşdur. Bu nə ilə əlaqədar olmuşdur? Şübhəsiz ki, muğam sənəti ilə.
Sadıqcan şübhəsiz ki, Azərbaycanda səslənən muğamın beşimli tarda səslənməsinin uyğunsuzluğunu görərək pərdələrdə dəyişik etmişdim. Məsələn, bəzən vaxt görürsən ki, orada bir pərdənin dörd yeri bölünməsi məsələsi var orada. Bunu deyirlər ki, Zabul pərdəsi ilə əlaqədir. Bəli, Seyicahla əlaqədir olsun. Digər bir məsələ də var ki, tək Seyicah deyil. Şurun mayəsi ilə də əlaqədir orada pərdəli dəyişikliyibdir. Yəni, muğam sənətinin ifaçılığı onu bu işə dəlalət etmişdir. Sonralar Azərbaycan tarzənlərindən Məşədi Cəmil Əmirov, Qurban Pirimov, Bəhram Mənsurov, Sadıqcan məktəbinin yetişdirmələri və davamçıları olmuşlar. Sadıqcan tarda dəyişiklik, çox dəyişiklik edibdir. Onların içərisində zəng simlərdir, ton simlərdir, bəm simlərdir istifadə edib, onu sayını artırıb. Bununla da o, Azərbaycan muğamlarının solo ifaçılığını yaratmışdır. Yəni, solo muğam ifaçılığı Sadıqcana qədər olmamışdır. Tarda simlərin hər birinin xüsusi rolu, özünə məxsus təravəti, sirli mahiyyəti var. Novator sənətkar Sadıqcanın təkmilləşdirdiyi tarın pərdəsində etdiyi dəyişikliklər yeni bir sistem idi. Həmin sistem özünü doğrularaq bugünə kimi yaşayır. Əsas məqsəd odur ki, o sinə qaldır. Əvvəla birinci, onun estetik görünüşü var. İkinci bir tərəfi, musiqiçinin də ifadə etməsi, onun ürəyə yaxınlığı, onu hiss etməsi, bunlara daha yaxın olması çox vacib idi. Ona görə də tarçanı həmişə çaldığı, bəzən o görsən ki, tarçanın başını qoyur, çanağın üstə çalır. Biz ona qədər kömək edir o ifaçıya. İfaçı çaldığının daha yaxşı olması üçün sinədə daha çox onu hiss edir, duyur. Duyma nöqtəyə nəzərdən də onu çox düzgün eləyibdir sinədə çalmağa. Hər bir çalçalam onu hiss edir. Tar təkcə muğam sənətinin deyil, eləcə də professional Azərbaycan bəstəkarlarının yaradıcılığında da müəyyən rol oynayır. Məlum olduğu kimi, tar pərdələrinin notlu əsərlər üçün sistemləşdirilməsində dahi bəstəkarımız Üzeyir bəy Hacıbəylinin xüsusi xidmətləri olmuşdur. Belə ki, o, pərakəndə olan tar pərdələrini düzgün müəyyənləşdirmiş tarda not pərdələr düzümünü sistemləşdirmişdir. Məlumdir ki, Sovet dönəminin ilk illəri olan 1920-30-cu illərdə tar musiqi alətindən istifadə edilməsi və tədrisi ətrafında bir çox diskussiyalar getmişdir. Ancaq heç bir qadağa xalqın qəlbinin səsi olan tarı məhv edə, sustura bilməzdi. Tarın müdafiəsinə qalxanlar arasında şair Mikail Müşfiq də vardı. O, özünün məşhur Oxu Tar şeirini yazdı. Oxu tar, oxu tar, səsindən ən lətif şeirlər dinləyim. Oxu tar bir qədər,
nəğməni su kimi alışan ruhuma çiliyim. Oxutar, səni kim unudar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənədi. Oxutar, mən səndə istənilən havanı çala da bilərəm. Mən səndən bugünün zövqünü ala da bilərəm. Sən bugün silahsan əlimdə. Səni mən hansı bir hədəfə istəsən çevirə bilərəm. Qəlblərdə gizlənən keçmişi bir yeni nəğmənin əli ilə devirə bilərəm. Məlum bir həqiqətdir ki, Azərbaycanda opera janrının əsasını muğam operalar təşkil edir. Bu janrın yaradıcısı həmişə yaşar bəstəkarımız Üzeyir Hacıbəylidir. Onun 1908-ci ildə səhnə təcəssümü tapan ilk muğam operası Leyli və Məcnun sonradan yeni-yeni operaların yaranışına təkan verdi. Tar muğam operalarında simfonik orkestrin tərkibində digər musiqi alətləri ilə bərabər hüquqda iştirak edərək, solo muğam partiyalarını müşayiət edərək ifaçıya yol göstərir. Operada tar demək olar ki, bütün pərdələrdə iştirak etməklə hadisələrin inkişafına təkan verir. Necə deyərlər, Leyli ilə Məcnunun sevgi yangısı tarın iştirakı ilə baş tutur. Hayat hey, bir yerdə durmağa qərarım qalmadı. Rəhəşk içirəm, bizə yancaq qura məhdudur. Şükr ki, məqsədə yetdim. İntizarım qalmadı. 60-cı illərdə bu tarifaçılıq məktəbində yeni müasir ifa növü yaranmışdır. Müasir ifaçılıq məktəbi yaranmışdır. O ifaçılıq məktəbinin ənənəsini əsasən Hacı Məmmədov qoymuşdur. Hacı Məmmədov məktəbi elə bir güclü məktəb yaratmışdır ki, artıq müasir ifaçılıq burada böyük rol oynamışdır. Mədəniyyətin elə bir sahəsi yoxdur ki, bu alətdən istifadə edilməsin. Bu nə ilə əlaqədərdir? Bunun əlaqədər ki, tar musiqi alətinin geniş ifaçılıq imkanları var. Bu bədii və texniki ifaçılığı o qədər yüksəkdir ki, bundan istifadə edirlər ki, o görüləcək işlər daha da maraqlı olsun. Tar musiqi alətini gördüyü işlər göstərir ki, bu alət yaxın şərq ölkələri içərisində milli musiqi alətlərinin tacı hesab olunur. Bu, bir musiqi şünas kimi mən bunu qəti deyirəm.
Tarın notlu ifaçılığının meselesi Üzeyir Hacıbeyli Tarı Simfonik Orkestrisi'de ilk defa istifade etmiştir. Yani ilk partitürü o dahil etmiştir tarı. Ve ondan sonra Tarı Simfonik Orkestrisi'de ifaçılığın keyfiyatını gören başka bestekarlar da ondan istifade etmiştir. Halihazırda da simfonik eserlerin ekseriyetinde tarı yeri var. Azerbaycan bestekarlarına yer açıldı, tarı aletleri büyük olmuştur. Mesela halihazırda 30'dan yukarı iri hacimli konsert eseri var. Xüsusilə tarı üçün yazılmış eserlerdir. Mən iç hacimli eserler demirəm. Ancak bununla beraber siz fikir verirsiniz bizim Azerbaycan bestekarlarının xüsusilə yaşlı nesilini. Onların 90% tarçalanmışdır. Sonra bəstəkarlığa gəliblər. Cahangir Cahangirov, Süleyman Ələskarov, Fikrət Əmirov və digərlər. Bunlar hamısı tarçalanmışdır. Tarçalanmaqdan gəlib çıxılır bu sənədə. Ondan başqa, bu bəstəkarlar hamısı öz əsərlərində tardan istifadə ediblər. Azərbaycanda tar, kemança və xanəndə üçlüyünün yaranması Sadıqcanın tardakı islahatından sonra geniş yayılmışdır. Üçlükdə tar, kemança, xanəndə birlikdə çıxış edərkən aparıcı rol tarın üzərinə düşür. Belə ki, muğam dəstgahı oxuma vaxtı xanəndiyə vaxtlı-vaxtında yol göstərir. Oxunan nəfəslərə, guşələrə cavab verir. Veya oxunacaq melodiyanı irəlicədən yada salır. Muğamın veya dəstgahın hissələrini nizamlayır, sözün əsl mənasında xanəndəni oxutdurur. Necə deyərlər, üçlüyə dirijorluq edir. İfaçılıq sənəti inkişafdadır. Bu inkişaf getdikcə də artır. Şübhəsizdir, bu inkişafda tədris də böyük rol oynayıbdır. Daha çox notlu ifa onlara böyük kömək etmişdir. Görürsən, bax burada tarın oxunlarından istifadə eləmək lazımdır. Tarı tərpətmək, tardan o bir hastaları almaq. Bu qədimdə Sadıqcana qədər bunların heç biri olmayıb. Sadıqcanın da böyüklüyü ondadır ki, tarı bu gözəllikləri, bu şirinlikləri götürüb. Sadıqcan ənənələrini öz virtuoz ifaları ilə zənginləşdirən, içə-niçə gənc tar ifaçıları bugün Avropa səhnələrində Azərbaycan tarına şöhrət qazandırmışlar. Bugünkü tar ifaçılıq məktəbi sözün həqiqi mənasında. Sadıqcan ifaçılıq məktəbinin yüksəsində, zirvəsində durur. Yəni, Sadıqcan ifaçılıq məktəbinin o qədər inkişaf etdirilmiş ki, onun zirvə nöqtəsindədir. 2012-ci ildə Heydər Əliyev Fondu və onun rəhbəri, UNESCO və ISESCO-nun xoş məramlı səfiri,
Ölkənin birinci xanımı Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Azərbaycan tarı UNESCO-nun ifaçılıq sənəti üzrə bəşəriyyətin qeyri-maddi mədəni irsi abidələri siyahısına salınmışdır. Bu, əslində, xalqımızın əsrlərin sınağından şərəflə çıxmış tara olan sevgi və sayğısının təzahürüdür. Biz bu həqiqətə hər dəfə Azərbaycan televiziyasının keçirdiyi ənənəvi muğam müsabiqələrində şahid oluruq. Bu müsabiqə əslində təkcə muğam ifaçılarının deyil, onları müşayiət edən musiqi alətlərinin, xüsusilə Azərbaycan tarını Sadıqcan zirvəsinə ucaldan tar ifaçılarının bayramıdır. Nağmanı ot tutup alışan ruhuma kalbime çüleyim. Ah o sevgim benim, ah o arzum benim, ah o yüreğim. Ah tar, ah tar, seni kim unutar? Ah tar, ah tar.